Yay fəslinin yaxınlaşması ilə iş yerlərində məzuniyyətlə bağlı müzakirələrə də start verilir. Məlum məsələdir ki, işçilərin böyük əksəriyyəti məzuniyyətə məhz yay aylarında çıxmaq istəyir. Məzuniyyətin ən yaxşı vaxtı yaydır. Mən belə alışmışam, belə görmüşəm. Mən müəlliməm, ancaq bir vaxt çıxa bilərəm, yayda, iyul ayında. Amma baxır, o başqa istehsalatda çalışanlar üçün hərənin öz zövqü var. Biri qışda sevir. Bir yayda sevir, bir yazda sevir. İşçilərin məzuniyyət hüququnun təmin edilməsi Əmək Məcəlləsinin əsas tələblərindən biridir. Əmək məzuniyyətinin müddəti təqvim günü ilə hesablanır. Əmək Məcəlləsi ilə işçilərin məzuniyyət hüququnun 4 növü nəzərdə tutulub. Hər bir işçi əmək, sosial, təhsil və yaradıcılıq və ödənişsiz məzuniyyət hüququna malikdir. Əmək məzuniyyətinin özü 2 yerə bölünür: əsas və əlavə məzuniyyət. Əsas məzuniyyət 21 təqvim günündən az olmayaraq verilməlidir. 21 gün ödənişli əsas məzuniyyətdə minimal həddir. İşçinin işlədiyi sahədən, tutduğu vəzifədən, ailə tərkibindən, yaşından, sağlamlıq vəziyyətindən asılı olaraq ödənişli əsas məzuniyyətin günləri də artır. İşçilərin əlavə məzuniyyətə çıxması isə onların staj müddətinə görə hesablanır. Rəhbər işçilər, məsul şəxslərdir, mütəxəssislərdir. Bunlarda minimum 30 gün əmək məzuniyyəti olmalıdır. Əlavə məzuniyyətlər isə əgər məsəl işçinin 10 il stajı varsa, ona 4 gün əlavə məzuniyyət verilir. 15 ildən çox stajı varsa, 6 gün əlavə məzuniyyət verilir. İşçinin məzuniyyət hüququ o işə başladığı andan yaranır. Amma məzuniyyətdən istifadə hüququ ən azı 6 ay işlədikdən sonra işə götürənlə qarşılıqlı razılaşma əsasında verilə bilər. Əmək Məcəlləsi ilə işçilərə ödənişsiz məzuniyyətin verilməsi isə işçilərin xahişi və ya tərəflərin qarşılıqlı razılığı ilə həyata keçirilir. İşçilərə müddəti 6 aydan çox olunmaq şərti ilə ödənişsiz məzuniyyət verilir. Qanunsuz olaraq muzlu iş olub, mülki hüquq müqavili ilə işlədən işə götürənlər, baxır onun insafına, bəzən 5-10 gün işçiləri buraxır, amma bu rəsmiləşdirilmədən edilir. Ya ödəniş olur, ya olmur, amma bu rəsmiləşdirilmir, cibdən cibə. Əmək Məcəlləsinə görə işə götürən tərəfindən işçiyə əmək məzuniyyətinin verilməməsi qadağandır. Azərbaycan Respublikası Əmək Məcəlləsinə əsasən müqaviləsi olan hər bir işçiyə əmək məzuniyyəti verilməlidir. Qarşılıqlı razılıq əsasında əmək məzuniyyətinin müddəti müəyyən olunur və işçiyə məzuniyyət verilir. Bəzi hallarda isə məzuniyyət müddətinə bir neçə bayram günü düşə bilər. Bu halda qanunla bu bayram günləri məzuniyyət günlərinə daxil edilmir.